Salam değerli izleyiciler, kanalımıza hoş gelmişsiniz. Bu videomuzda bakaldan 2 adet süfre dekoru hazırlayacağım. Əvvəlcə bakalın altlıq ölçüsünə uyğun kardon kəsirik ki, içinə dekorları qoya bilək. Yəni bu kardonun üzərinə yapışdırıb, daha sonra bu formada bakala yapışdıracağım. Mən bu miniatürləri önceki videomda hazırlamışam. İstəsəniz satışdan hazır formada da əldə edə bilərsiniz. Əgər özünüz hazırlamaq istəsəniz, videonun yuxarı hissəsindəki linkə daxil olub izləyə bilərsiniz. Qar effektini vermək üçün kakosdan istifadə edirəm çox vaxt. Hazır formada satışda sprey qarlar var, onlardan da istifadə edə bilərsiniz. Və buna bənzər dekorda digərində hazırlamışam. 2 ədəd şamdan hazırladım. Videomuzu izlədiyiniz üçün təşəkkürlər. Sağ olun. Növbəti videolarda görüşənə dək.